Tələbələrin bir ali məktəbdən digərinə köçürülməsi elektron qaydada həyata keçiriləcək. Bu barədə jurnalistlərə açıqlama verən Təhsil Naziri Mikayıl Cabbarov gənclərin xaricdə təhsil üzrə növbəti dövlət proqramında ediləcək dəyişiklikləri də açıqlayıb. Birinci proqramın tətbiq olunduğu dövrdə tələbələrin əsas hissəsinin bakalavr təhsil pilləsinə göndərildiyini deyən Mikayıl Cabbarov qeyd edib ki, bu ölkənin ali təhsil sektoruna, universitetlərin səviyyəsinin, onların rəqabətliyinin artırılmasına və təhsilin keyfiyyətinin yüksəldilməsinə xidmət edirdi. Gələcəkdə isə proqramın fokusu iki istiqamətdə dəyişdiriləcək. Nazir bildirib ki, bura bakalavrlardan daha çox magistr və doktorant səviyyəsində təhsilə göndərilən, artıq müəyyən nailiyyətlərə imza atan namizədlərə üstünlüklərin verilməsi aiddir. Burada söhbət proqramın ləğvindən deyil, onun daha müfəssəl planlaşdırılmış və düşünülmüş şəkildə resurslarından daha faydalı istifadə etmək. Təbii olaraq bu dəyişikliklər kosmetik xarakter daşımır, bu strateji dəyişikliklərdir proqramda. Digər yenilik və istiqamət ölkənin aparıcı universitetlərinə xaricdən professor və müəllimlərin cəlb edilməsi məsələsi olacaq. Tələbələrin bir ali məktəbdən digərinə köçürülməsi elektron qaydada həyata keçiriləcək. Bu zaman mövcud meyarlarda köklü dəyişiklik etməyin nəzərdə tutulmadığını deyən Təhsil Naziri bildirib ki, yalnız cüzi dəyişikliklər ola bilər. Prosesin elektronlaşdırılması tələbələrin qəbul imtahanlarında topladıqları ballar əsas götürülməklə prosesin daha da şəffaf olması üçün bu istiqamətdə işlər görüləcək. Tələbə universitet təhsil sistemi münasibətlərinin sağlamlaşdırılması, şəffaf səviyyəyə çatdırılması üçün hazırda bu işin elektron platforma üzərindən həyata keçirilməsi hazırlanır. Bunun yaxın aylarda yekunlaşacağı nəzərdə tutulur. Xuraman Məmmədova, Nahid Qasımzadə, Carçı.